Bugün Dünya Baxışı izləyəcəksiniz. Qəzza zolağında gərginlik davam edir. Fransa Suriyaya silah embargosuna dəyişiklik təklif edir. Barack Obama'nın səfəri öncəsi Birmada məhbuslar sərbəst buraxılır. Dünyaya Baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Qəzada Həmasın yüksək rütbəli hərbi komandanının İsrailin raket hücumu nəticəsində qətli yetirilməsindən bir gün sonra İsrailin döyüş təyyarələri Qəzza zolağında yaraqlılara qarşı keçirilən hava əməliyyatı zamanı onlarla hədəfə havadan zərbə indirib. Qəzzadan İsrail ərazisinə atılan raketlərdən birinin yaşayış məntəqəsinə düşərək 3 İsrail vətəndaşını qətli yetirdiyi bildirilir. Amerikanın səsinin Qüdsdəki müxbiri Scott Babb, İsrailin cənubunda hadisə yerindən xəbər verərək, yaşayış məntəqəsində 3 mənzilin dağıdıldığını deyib. O, sakinlərin bölgədə daha ağır döyüşlərdən ehtiyatlanaraq evlərindən çıxmadığını xəbər verir. İsrail təhlükəsizlik orqanları sakinləri xəbərdar edərək, həyəcan siqnalı səsləri eşidilən zaman sakinlərin bomba sığınacaqlarında və ictimai binalarda sığınmağa çağırıb. Qəzza zolağının özündə də fələstinlilər təhlükəsizlik tədbirləri görərək ehtiyat nümayiş etdirir. Fransa Suriyaya qarşı silah embargosundan müdafiə silahları maddəsinin çıxarılmasını təklif edir. Məqsəd, Suriya prezidenti Bəşar Əl-Əsədə qarşı mübarizə aparan rəqib döyüşçülərə yardım göstərilməsidir. Fransanın Xaricişlər naziri Laurent Fabius deyib ki, ölkəsi Avropalı müttəfiqləri ilə koordinasiyalı plan hazırlamalıdır. Fransa bu həftə Suriyanın yenicə təsis edilən müxalifət birliyini rəsmən tanıyan ilk ölkədir. Fransa prezidenti François Hollande şənbə günü Suriyanın müxalifət liderləri ilə görüş keçirməlidir. ABŞ isə qrupu tanıdığını bildirməsə də, qurumun yararlılığını sübut etməli olduğunu bəyan edib. ABŞ dövlət katibi Hillary Clinton bildirib ki, koalisiyanın təsisi mühüm addımdır. Suriya isə prezident Əsədlə müzakirələri qəbul etməyən qrupu rədd edir. Birlik Körfəz Əməkdaşlığı Təşkilatının 6 üzvü tərəfindən də rəsmən tanınır. Noyabr ayının 30-unda Suriya dostlarının Tokyoda 5-ci samiti işinə başlamalıdır. Dünyaya Baxış Web Xəbər Bülletinini izləyirsiniz. Barack Obama yenidən ABŞ prezidenti seçildikdən sonra ilk mətbuat konferansını təşkil edib. Good afternoon, everybody. Please have a seat. Prezident Konqreslə münasibətlərini yaxşılaşdıracağına vəd verib. O deyib ki, Amerikalılar növbəti seçkilər deyil, növbəti prezidentlərinin inkişafa diqqət yetirməsini istəyir. ABŞ dövlət başçısı ikinci dönəm prezidentliyini birinci ilə müqayisədə daha yaxşı aparacağını bildirib. Cənab Obama mandatının orta sinif Amerikalıların rifah halının yaxşılaşmasına sərf edəcəyini deyib. Ağ evdə müxbirlərlə görüşən prezident İranı nüvə proqramından çəkindirmək səylərini davam etdirəcəyini bildirib. O deyib ki, İran beynəlxalq öhdəliklərə cavab verməlidir. Cənab Obama İranı müzakirələr masası arxasına gətirmək üçün təzyiqlərini davam etdirəcəyinə vəd edib. ABŞ dövlət başçısı Amerika qanunvericilərinin ABŞ-ın BMT-dəki səfiri Susan Rice-ı Liviyada səfirin qətli ilə bağlı tənqid etmələrini pisləyib. Prezident deyib ki, məsələ ilə heç bir əlaqəsi olmayan səfirin tənqidi ağla sığmazdı. Belə ki, xanım Rice aldığı məlumatı əsaslanaraq izahat verib. Bugün senatorlar John McCain və Lindsey Graham daxil edilməklə Respublikaçı qanunvericilər səfir Rice-ın vəzifəsində irəliləməsinə mane olacaqlarını bildirib. ABŞ prezidenti Barack Obama'nın gələn həftə Birmaya səfəri öncəsi Birma hökuməti güclərlə məhbus azadlığa buraxıb. Birma dövlət televiziyası bəyan edib ki, prezident Thein Sein ABŞ-la əlaqələri genişləndirmək səyləri çərçivəsində 452 məhbusu əff edib. Rəsmlərin sözlərinə görə azadlığa buraxılanlar arasında siyasi məhbuslar da var, ancaq onların neçə nəfər olması bəlli deyil. Prezident Obama Birmaya gələn həftənin bazar ertəsi günü gedəcək. Bu, Birmanın son bir il yarımda apardığı demokratik islahatlara dəstək mahiyyəti daşıya bilər. Birləşmiş Ştatlar dəfələrlə yeni mülki hökuməti siyasi məhbusları azad etməyə çağırıb. Birmaya səfəri çərçivəsində prezident Obama həmkarı Thein Sein və müxalifət lideri Aung San Suu Kyi ilə görüşəcək. Bugün Dünyaya Baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın səsini həmişə olduğu kimi www.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.